Salam əziz dostlar, əziz qoyun həvəskarları. Gördüyünüz bax bu bir yatağın heyvanı çıxıb satışa, hamısı damazlıq üçündür. Bax belə gördüyünüz kimi şişəklərdir. Baxın qardaşlar. Bax görürsünüz. Təmizi 130 baş heyvandır. Maksimum daşın qardaş heyvanımızın dişi birinci, ikinci, üçüncü qarnı. Bax, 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 bax belə ətraflı çəkirəm. Baxın, bax bunlar doğmamış toğullar, da şişəklərdir. Baxın. Maşallah olsun. Hamısı dakın lılıqladır. Liboy qardaş yetki yelindi heyvanımızın. Bax, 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 bax. Liboyunun yelinin qaldırsan qardaş yetki yelindir. Allah öz alan qardaşlarımıza xeyir versin. Kimlər istəsə səhifədə nömrəmiz var. Bunu belə komda satarıq. Beləncə hissi hissədə də, yəni fərqi yoxdur. Əlaqə saxlayın qardaşlar, gəlin alın. Bax görürsünüz, bax Liboy bax bax belə yetikdir də, bax bu cürünü. Baxın qardaşlar. Bax, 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 bunlar hamısı toğludur, bax birinci qarnı şişək. Əlaqə saxlayın inşallah gəlin.